innama'l mu'minunalladheena itha uzukirallahu wajalat qulubuhum sual verilir ki ibadat ehli də olsam çox səbirsiz insanam, əsəbiyəm, zikirləri də bilirəm amma səbrim çox zəyifdir. Həm o ürək sıxıntısı var axır vaxt çünki öz ibadətlərimdən razı deyiləm. E, Əlbəttə ki, səbirsizlik iman zəiflədiyi zaman insana üz verir. Əgər insan imanını qaldırmağa çalışarsa, e, çalışarsa, onda inşallah, yəni səbirli olmağa müvəffəq olacaqdır və xüsusən də dualar da mühümdür insana. Allah Taala'dan xeyirə, müvəffəq olmağa daim istəməli və bununla yanaşı, buna aparan səbəblərdən də insan tutmalıdır. İbadətini doğrultması, gözəl şəkildə etməsi. Çünki ibadəti doğru, düzgün şəkildə etmək insanın qəlbinə rahatlıq verir və məsələləri düzgün şəkildə səbirlə qarşılanmağa müvəffəq olur. Ona görə o iman məsələsi olduqca mühümdür, xüsusən də belə bir e, çətin bir ə zamanda, yəni, eee, xəstəliklərin yayıldığı bir dövrdə iman məsələsinə xüsusi ehtiyac var. Ə, xüsusən də qədərə iman məsələsinə. Məsələn, qədərə imanı gücləndirməlidir. Qədərə imanı gücləndirəndə rahat olur. Amma görsən, insan qədərə imanı zəiflətdiyi zaman Allahsa səfər edə bilmir. Səfər etdiyi zaman sağa sola çevrilir, yoluxacaq, yoluxmayacaq, ölmək, daimi ölüm fikirləşir. Yəni bu hallar sözsüz ki, qədərə imana e, inancın zəifliyinə dəlalət edir. Əgər qədərə iman güclü olarsa, Peyğəmbər sallallahu əleyhi və səlləmin buyurduğu kimi, bil ki, bütün ümmət toplaşaraq sənə bir fayda vermək istəsələr Allah Taala'nın yazdığından artıq bir fayda verə bilməzlər. Və bil ki, bil ki bütün ümmət toplaşaraq ə, sənə bir zərər toxundurmaq istəsələr Allah Taala'nın yazdığından artıq bir zərər toxundura bilməzlər. Və həmçinin bu yoloxmalar əgər o sənə yazılıbsa sən harda da olsan səni gəlib tapacaq. Yox, əgər o sənə yazılmıyıbsa və bütün ətraf sənin ətrafında bütün insanlar hər biri yoluxsa belə o sənə yoluxmayacaq. Əgər sənə yazılmıyıbsa. Hı. Ona görə peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: "Və əlm annə mə əсаbəkə ləm yəkən liəхtıək." Bil ki, sənə toxunan səndən yan keçən deyildir. Sənə toxunan, səndən yan keçən deyildir və anma xətağın ləm yəkun yəsibək bəsən yan keçəndə sənə toxunan deildir əgər o səndən yan keçdisə bu xəstəlik sənə toxunmursa yox əgər mən o falan yerdə olsaydım belə olsaydım mən səbəblərdən tutmasaydı mənə də toxunmasdı əgər sən toxunmalı idisə toxunmalı idisə sən nə qədər səbəblərdən tutsan da ə, səhər axşam spiritlənsən də, nə etsən də xeyri yox, səni toxunmalıdı. Əgər toxunmayacaqsa, o toxunmayacaq. Sözsüz ki, səni səbəblərdən tutmalıdı insan. Səhlənkarlıq etməməli bacardığın qədər, amma yəni qədərə imanı gücləndirməli. Əgər o olmayacaqsa, olmayacaq. Yəni əgər sənə yazılmıyıbsa, bütün dünya alam tutulsa da sən tutulmayacaqsan. Ona görə artıq narahatçılığa, artıq qorxuya ehtiyac yoxdur. Yəni bu dövrdə inşallah imkan olsa qədər mövsümdə biraz geniş götürmək olar. Qədər mövsümə böyük ehtiyacımız var. Xüsusən də belə bir yolxucu xəstəliyin yayıldığı bir dövrdə.